Tanınmış aktyor, rejissor və senarist Rıza Rızayev həbs olunub. APA İnformasiya Agentliyinin xəbərinə görə Bakı Apellyasiya Məhkəməsində hakim Mirzəli Abbasovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxs Cinayət Məcəlləsinin 221.3-cü, quliqanlıq Silahdan və ya silah qismində istifadə edilən əşyaları tətbiq etməklə törədildikdə maddəsi ilə təqsirli bilinərə 2 il müddətinə azadlıqdan məhrum etmə cəzası çıxarılıb. Xəbəri Rıza Rızayevin vəkili Səlahəddin Cəfarov təsdiqləyib. Qeyd edək ki, tanınmış aktyor Tural Mirzəliyev və Ülvi Quliyevin şikayətləri əsasında həbs edilib. Cinayət işi 2018-ci ildən davam edir və bu gün zərəcəkənlərin 1-ci instansiya məhkəməsinin qərarından verdikləri apellyasiya şikayətinə baxılıb.